Iceland dondurmaları 1998-ci ildən fəaliyyətə başlayan və əsasən dondurma istehsalı üzrə ixtisaslaşan Camal LTD şirkəti bugün öz sektorində liderdir. Camal LTD şirkətinin əsas hədəflərindən biri beynəlxalq standartlara cavab verən yüksək keyfiyyətli dondurma məhsulları istehsal etmək və Iceland ticarət nişanlı dondurmaları Azərbaycan məhsulu olaraq dünya bazarına tanıtmaqdır. Müəssisə Avropa standartlarına cavab verən laboratoriyaya, istehsal xətlərinə, avtomatik CIP yuma sistemlərinə və məhsulların saxlanması üçün iri həcmli soyuducu anbara malikdir. 2012-ci ildə müəssisədə istehsal sahəsində məhsulların sınağının həyata keçirilməsi üçün kimyəvi mikrobioloji laboratoriya yaradılaraq AZS ISO 17025-2009 standartlarına uyğun akkreditasiya olunmuşdur. Laboratoriya Almanya və Yaponiya istehsalı olan yüksək texnologiyalı avadanlıqlarla təmin olunmuşdur. Bugün nailiyyətlərin əsasını güclü istehsalat bazası təşkil edir. İstehsal sahəsi İtaliya, Avstriya, Türkiyə, Almanya, Ukrayna və Latviya istehsalı olan ən son və müasir texniki avadanlıqlarla təchiz olunaraq avtomatlaşdırılıb. 2007-ci ildən istifadəyə verilmiş İtaliyanın Teknoi şirkətinə məxsus ekstruziya xəttinə Eskimo, baton, külçə və karnet dondurma çeşidləri istehsal olunur. 2014-cü ildən isə Azərbaycanda yalnız Camal LTD şirkətində İtaliyanın Life Eskimo generator xətti istifadəyə verilib. Bu xəttdə buz və çubuqlu Eskimo dondurma çeşidləri istehsal olunur. Bundan əlavə Bertolli gomogenizator və Master Milk sənaye qida avadanlığı kimi müasir qurğuların istismara verilməsi ilə istehsal həcmi artırılmışdır. Hər il zavodda bərpa və yenidən qurma işləri aparılır. Bu ildən müəssisədə Avstriyanın Haas şirkətinə məxsus yüksək texnologiyalı avadanlıqla təchiz olunmuş və gigiyenik cəhətdən sertifikatlaşdırılmış vafli istehsalı sahəsi fəaliyyət göstərir. Belə ki, müəssisədə istehsal olunan vafli stəkan dondurma çeşidi üçün vafli istehsalına olan tələbat tam şəkildə ödənilir. İstehsal prosesində yerli xammal məhsulları ilə yanaşı Hollandiya, Belçika, Avstriya, Rusiya, Ukrayna, Yeni Zelandiya və Belarusiyanın istehsal etdiyi yüksək keyfiyyətli məhsullardan istifadə edilir. Hazırda şirkətin istehsal etdiyi məhsul çeşidlərinin sayı 100-dən artıqdır. Unikal dizaynlı qablaşdırmaya və özünə məxsus dada malik olan Bakılı Qız, Malik, Delissimo, Oscar, Sevgi, Bravo, Qoşa Qapı, Bigamix və s. tanınmış brendlər xüsusi olaraq seçilir və alıcılar tərəfindən sevilir. 2013-cü ildən müəssisədə ISO 22000-2005 beynəlxalq standartlarının tələblərinə əsasən qida məhsullarının təhlükəsizliyi menecment sistemi tətbiq olunur. Iceland ticarət nişanlı dondurmaları Azərbaycan milli standartlaşma normativ sənədlərinin bütün tələblərinə cavab verir və AZS 228-2006 standartına uyğun istehsal edilir. Camal LTD şirkətində məhsulların keyfiyyətinə və təhlükəsizliyinə xüsusi diqqət yetirilir. Təsadüf deyil ki, 2015-ci ildə Iceland ticarət nişanlı dondurma məhsulları Azərbaycan istehlakçılarının qida təhlükəsizliyi nişanı proqramının tələblərinə görə qızıl səviyyəli qida təhlükəsizliyi və 2017-ci ildə platin səviyyəli qida təhlükəsizliyi nişanları ilə təltif olunmuşdur. Artıq 20 ildir ki, Camal LTD şirkəti istehlakçıların istək və tələblərinə uyğun, təhlükəsiz şəraitdə istehsal olunan dondurma məhsullarını alıcılarına tam zəmanətlə təqdim edir. Iceland ticarət nişanlı dondurmalar soyuducu kameralı nəqliyyat vasitələri ilə satış nöqtələrinə və ölkənin bütün bölgələrinə operativ şəkildə çatdırılır. İlin hər mövsümündə yeyilə biləcək Iceland dondurmaları ləziz dadı və keyfiyyəti ilə alıcılarını hər zaman məmnun edir.